Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Şirvan şəhər icra hakimiyyəti tərəfindən yerli idarə, müəssisə və təşkilat rəhbərlərinə rəsmi məktub ünvanlanıb. Sənəddə şəhid ailələri, Qarabağ müharibəsi əlilləri və az təminatlı ailələrə hər biri 2 kiloqram olmaqla 10 ədəd qurban payının iyunun 16-da da şəhər heyvan sağlamlığı və baytarlıq xidmətləri idarəsinə verilməsi xahiş olunur. Məsələ ilə bağlı Şirvan şəhər icra hakimiyyəti başçısının müavini Məharət Mustafayev bildirib ki, quruma 1000-dən yuxarı qurban payının verilməsi ilə bağlı müraciətlər var. Biz bu müraciətləri nəzərə alaraq şəhərdə fəaliyyət göstərən müəssisə rəhbərləri, imkanlı sahibkarlardan xahiş etmişik qeyd edək ki, Məharət Mustafayev icra hakimiyyəti başçısı İlqar Abbasovun məsələdən xəbərsiz olduğunu desə də, rəsmi sənəddə onun adı və imzası öz əksini tapıb.